Milletler taleyine ağır acı düşen, lakin unutulmayan bu bayram bizim milli bayramımızdır. Novruz təzə il deməkdir, baharın ilk günüdür. Bütün müsəlmanların həyatına əsr yeni il həmin gündən başlanır. Novruzun gəlişi evlərimizə şadlıq sevin gətirir və hər yerdə, hər birimizin dilində eyni sözlər səslənir. Bayramınız mübarək. Mən aşı dəm deyərəm, bana kız deyərəm. Dəyirmanda dən oldu, kef damağı şən oldu. Novruz bayramı gəldi, gecə gündüz tən oldu. Bahar gəlir bizim azad ellərə, mahnı qonur dodaqlara, dillərə. Parlaq günəş meydan atıb güllərə, qaranquşun müjdəsidir Novruzun. Novruz bayramı mübarək olsun. Mən Akif xoşa gəldi, oxudu zoruşa gəldi. Sevimli bahar fəsli Novruzla qoşa gəldi. Azərbaycan İncəsənətindən Novruz bayramı. Novruz bayramı xalqımızın əsrlər boyu yetişdiyi bir bayram. Xalqımızın sənətkarlar Novruz bayramı haqqında musiqilər yazmış, filmlər çəkmiş. Deyir Hacıbəyov, Ziyad Əmirov, Oktay Zülfüqarov, Rəhilə Həsənova kimi görkəmli bəstəkarlar müxtəlif mahnılar yazmış. Həmçinin də Novruz çələngi, Ocaq kimi Azərbaycan filmləri də çəkilir. Sürü deyir naxırdır, qazan deyir paxırdır, sonuncu çərşənbənin öz adı ilaxırdır. Hər tərəfə işıq saç, Novruz gəldi sevindik, kədər bizdən gün qaçdı, şad yanlığa birindik. Xalqımızın Novruz bayramını təbrik edirəm. Bayramımız mübarək olsun. Qoy desin ürəkdən, qoy desin hamı. Novruz bayramı mübarək olsun. Qoy desin ürəkdən, qoy desin hamı. Novruz bayramı mübarək olsun. Novruzun nişanəsi səmənidir, səmən. Mən aşıqəm üzülər, qara gözlər süzülər, Novruzun süfrəsinə yetdi neymət düzülər. Günəş nurun saçıbdı, soyuq qorduq qaçıbdı, meşələrdə yabaqlarda Novruz gülü açıbdı. Yurdumuza ayaq basmış bahar bayramınızı təbrik edirəm. Qədəmləri uğurlu, sevimli günləri bol olsun. Bahar gəlişi ilə bütün evlərə sevgi və saadət gətirsin. Novruz bayramınız mübarək olsun. Mübarək olsun, mübarək olsun.